بسم الله الرحمن الرحيم. يا علي يا عظيم يا غفور يا رحيم، أنت الرب العظيم الذي ليس كمثله شيء، وهو السميع البصير. وهذا شهر عظمته وكرمته وشرفته وفضلته على الشهور، وهو الشهر الذي فرضت صيامه علي، وهو شهر رمضان الذي أنزلت فيه القرآن هدى للناس وبينات من الهدى والفرقان، وجعلت فيه ليلة القدر وجعلتها خيرا من 1000 شهر. فيا ذا المن ولا يمن عليك، منا علي بفكاك رقبتي من النار فيمن تمن عليه، وأدخلني الجنة برحمتك يا أرحم الراحمين. بسم الله الرحمن الرحيم. اللهم أدخل على أهل القبور السرور، اللهم أغني كل فقير، اللهم أشبع كل جاعي، اللهم اكسو كل عريان، اللهم اقضي دين كل مدين، اللهم فرج عن كل مكروب، اللهم رد كل غريب، اللهم فك كل أسير، اللهم أصلح كل فاسد من أمور المسلمين، اللهم اشفي كل مريض، اللهم سد فقرنا بغناك، اللهم غير سوء حالنا بحسن حالك، اللهم اقضي عنا الدين وأغننا من الفقر، إنك على كل شيء قدير. بسم الله الرحمن الرحيم. اللهم وفر حظي فيه من النوافل، وأكرمني فيه بإحضار المسائل، وقرب فيه وسيلتي إليك من بين الوسائل، يا من لا يشغله
إلحاح الملحين. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين. الصلاة والسلام على سيدنا ونبينا مولانا أبي القاسم المصطفى محمد صلى الله عليه وآله وسلم وعلى أهل بيته الطيبين الطاهرين المعصومين سيما بقية الله في الغرزين ولعنة الله على أعدائهم أجمعين من الآن إلى يوم الدين. أما بعد نحمده ونستعينه ونستغفره. السلام عليكم ورحمة الله وبركاته. بسم الله الرحمن الرحيم. اللهم اجعل الصيام فيه صيام الصائمين والقيام فيه قيام القائمين ونحبهن فيه عن نظمة الغافلين وحبد جرمي فيه يا إله العالمين وفو أني ya afiyen alil mücrimin. İlahi bu ayda tuttuğum orucu həqiqi oruç tutanların orucundan, gecələr oyaq qalmaqla etdiyim ibadətləri əsl gecə ibadətlərinin ibadətindən qərar ver. Məni bu ayda qafillərin getdiyi yuxudan uzaq et. Bu ayda günahlarımdan keç, ey aləmlərin tanrısı, məni bağışla. Ey günahkarları bağışlayan Allah. Bugün Ramazan ayının artıq birinci günüdür. Bu Ramazan ayının gəlişi ilə bütün möminləri, bacı və qardaşları hamısını təbrik edirəm. Allah Taala bizləri həqiqi Ramazan ayının ehtiramını qoruyanlardan qərar versin. Allah Taala bizləri heç bir zaman öz qapından naümid geri qaytarmasın inşallah. Ramazan ayının bərəkətin, feyzin, rəhmətin, məğfirətin bütün xalqımıza, millətimizə, ölkəmizə nazil eləsin Allahın izni ilə. Mən bir neçə mövzuya istərdim işarət edeyim və bildirmək istərdim ki, Ramazan ayı boyunca 30 gün boyunca Ramazan Nuru adlı layihəmiz olacaq. 30 gün müddətində saat 13:30-dan etibarən canlı olaraq sizlərin huzurunda olacağam inşallah. Bu günləri Ramazan ayının birinci günüdür. İstərdim ki, birinci və ikinci günləri Ramazan ayının əzəmətindən, Ramazan ayının fəzilətlərindən, Ramazan ayında oruç tuturuq, o orucda bizə qalan nə olacaq? Elə quru aclıq, susuzluq qalacaq, yoxsa bizim vəzifəmiz nə olacaq? Bizi Allah nə ilə mükafatlandıracaq? İstərdim qısa olaraq bu barədə danışım və zəhmətimi yekunlaşdırım inşallah ki. İnşallah ki də gələcək artıq günlərdə mövzunun adını sizlərə də deyim. İlahi tapşırıqların ləzzəti, ilahi tapşırıqların qanunu adlı bir mövzumuz olacaq. Birinci, ikinci günlər olduğuna görə, əsas günlər olduğuna görə istərdim ki, möminlərin huzurunda Ramazan ayının bərəkətindən danışım sizlər üçün. Ramazan ayı oruç tutmaq barədə hətta Quranda ayə gəlib ki, Ramazan sizdən əvvəlkilərə də nazil oldu, vacib oldu. Ramazan sizdən əvvəlkilərə də vacib oldu. Təkcə bizə vacib deyil, bu Ramazan orucunu peyğəmbərlər tutub, imamlar tutub. Və halbuki bu əvəzsiz deyil. Yəni Allah məsəl üçün Rəcəb ayını bizə göndərib, Şaban ayını göndərib, ardıcan Ramazan ayını göndərib. 3 dənə hikmətli, gözəl bir aylar gəlir. Rəcəb ayı, Şaban ayı, Ramazan ayı. Bu 3 dənə ay elə bir aydır ki, insan Ramazan ayında, Rəcəb ayında həqiqi oruç tutmaq nədir, onun ləzzətini başa düşür. Şaban ayında artıq
günbəgün tutduqca ürəyində həsrət yaranır. Ramazan ayına çatsaydım, orucu tutardım. Ramazan ayı çox gözəl bir aydır. Məsəl üçün bəzilərimiz deyirik ki, görəsən mən başaracağam, görəsən həqiqətən mən orucumu 30 gün tuta biləcəm. Bəzilərimizin əsas fikri nədir? Bəzilərimiz deyirlər ki, mən qorxuram. Sorsan, niyə qorxursan? Bir qorxuram ki, Ramazanda orucu tutamayım. Tutaram, birdən dayana bilmərəm. Tutarsan, tutacaqsansa Allah da sənə güc də verəcək. Hər tərəflisən, yaxşı olacaqsan. Sənin məqamın böyüyəcək, sənin tutumun böyüyəcək. Ramazan ayı niyə fəzilətli aydır? Ramazan ayı niyə əzəmətli aydır? Çünki ona görə ki, nəfslə mübarizə var burada. Təkcə sənə gəlməsin də burada aclıq, susuzluq var. Yox, Ramazan ayında nəfslə mübarizə aparırsan birbaşa. Şeytanla mübarizə aparırsan. Deyir, şeytanın əl-qolu Ramazan ayı daxil olanda bağlanır, zincirlənir. Ramazanda şeytanın əli zincirlənir. Yəni qoymaz ki, yaxınlaşa bilməz möminə sarı ki, bir dənə günah aparılmalı. Çünki qabağın kəsir axı, orucluqla qabağın kəsir. Məsəl üçün beynindən keçir bir dənə günah, nəfsi oymaq istəyirsən, görürsən ki, mən orucam. Olmaz axı, orucda oldu mən bunu eləyim. Görürsən ki, nəfslə mübarizə var ortada. Həmin o əzəmətli aydır ki, ona görə niyə? Çünki şeytanla mübarizə aparacaqsan. Şeytanla mübarizə aparıb gedirsən Allahın dərgahına. Şeytanla sən hər dəfə mücadilə apara, hər günbəgün böyüyəcəksən. Hər günbəgün fəzilətin artacaq. Görəcəksən ki, Allah sənə bir məqam sahib elədi. Sən belə deyir, nə baş verdi? Məsəl üçün, biz həmişə belə bir dua edirik ki, Allah bizləri Şaban ayında bağışlanıb, Ramazan ayında paçlananlardan qərar versin. Bu çox gözəl duadır. Niyə? Çünki Şaban ayında Allah bizi bağışlasın. Ramazan ayında da paçlasın bizim qəlbimizi, ruhumuzu, zehnimizi, hər şeyimizi bizim paçlasın. Nəinki bizə quru aclıq, susuzluq qalsın. Bəzilərinə bu da qalacaq. Bəzi insanlar üçün quru aclıq, susuzluq qalacaq bu ayda. Bəzilərinə izzət verilər, məqam verilər. Elə bir ona bir axirət səltənəti qurular ki, onun misli və bənzəri olmayacaq. Hədislərdə gəlir ki, kim bir gün Allaha xatir oruç tutar, Allah deyir ki, ərşimin altında ona bir dənə süfrə açaram. Ərşimin altında ona bir dənə süfrə açaram. Mənə xatir orada ac qalana iftar verirəm. Mənə xatir ac qalana orada iftar verirəm. Ora elə naz neymətlər düzərəm, nə göz görüb, nə qulaq eşidib. Ora elə naz neymətlər düzərəm, süddən ağ, baldan şirin neymətdən düzərəm. Buyurulur ki, insana 2 dəfə iftar süfrəsi verilər. Bir evdə ailəsi ilə bərabər, biri də dostları ilə bərabər. Deyir, Allah deyir ki, bu mənə xatir ac qalıb, mən buna indi iftar verməyim. Mən sənə iftar verəcəm, amma bu dünyada iftar verməyəcəm. Bu dünyanın imkanı zəifdir, mən sənə bu dünyada nə verə bilərəm? Bilirəm ki, mən sənə axirətdə öz dərgahımın altında mən sənə süfrə açarım. Elə naz neymətlər düzərəm ora, nə göz görüb, nə qulaq eşidib. Nə də bir adamın yatan yuxusuna gəlməz. Elə neymətlər düzərəm. Sənin bu orucuva baldan şirin, süddən ağ neymətlər düşür. Sənin bu orucuva səfihan təhud düşür. Sənin bu orucuva səlsəfil bulağından gələn içkilər düşür. İçkilərin Allah adını sayır bir-bir. İçkilərin bir-bir Allah adını sayır ki, sənin orucuva bunlar düşür. Məsəl üçün buyurulur ki, orucu xurmanla açmaq müstəhəbdir də. Xurma da ən uzağı İraqdan, Ərəbistandan gəldi. Onun o tərəfisi yoxdur axı. Deyir ki, mən sənin bu orucunun iftarına cənnətdən gələn xurma verirəm. Deyir ki, o da acizdir bu oruca. Mən sənə cənnət də versəm, yenə acizdir bunun qabağında.
Mən sənin üçün süfrə açsam, mən sənin üçün cənnət də versəm, cənnətin meyvəsini də versəm, nə versəm, hansı içkini də versəm, yenə acizdir bunun qabağında. Allah, orucun və mükafatı nədir? Dünya deyil, axirət deyil, cənnət deyil. Bu orucun mükafatı nədir bəs? Allah deyir ki, bu orucun mükafatı mən elə özüməm də sənə. Bu orucun mükafatı mən özüməm. İstifadə elədin, indi hacətləri istəginən. Nə istəyirsən sən? Xoş olsun o insanın halına ki, Allah onundur. Allah zaten hamımızın deyə, amma bəzi insanlar üçün Allah həmişə yanında olur da. Hamımızın yanındadır sözsüz ki Allah. Amma bəzi məqam sahibləri olur ki, onun ağzından hər bir kəlməni Allah qəbul edir. Məsəl üçün necə ki, valideyn öz oğlu üçün, övladı üçün dua eləsə necə Allah onu qəbul edir, eyni o məqam sahibinin də duasını tez qəbul edir. Məsəl üçün, körpə uşaqdır, görürsən dua eləyir, gəlginən ki, hacəti qəbul oldu. Hacəti qəbul olur, uşaqdır. Çünki onun zehni təmizdir, pakdır, qəlbi pakdır. Sonra onda paklıq var da, məsum bir uşaqdır. Yəni nə günahı var, nə pisliyi var, heç nəyi yoxdur. Uşaqdır. Allah onun münacatını tez qəbul edir. Eyni ilə məqam sahibinin də. Allah duasını tez qəbul edir. Ramazan ayı niyə bu qədər fəzilətlidir, niyə bərəkətlidir? Çünki nəfslə mübarizə var ortada. Yox, sən oruç tutacaqsan, sənin mükafatçısı olacaq, yox, elə şey olmayacaq. Sən əgər bilgin zehninlə, bilgi düşüncünlə, qəlbin düşüncəsi eynidirsə, sənin mükafatın olacaq. Əgər sən oruca bu səbəbdən baxırsan ki, Allah vacib buyurub mən tuturam və yaxud da mənə buradan mükafat verəcək, mükafat görürsən də, yəni də o səbəbdən tutursansa Allah verəcək yenə, amma o məqam sahibinin verdiyini verməyəcək. O məqam sahibinə verdiyi dəyəri verməyəcək. Çünki biri Allaha xatir oruç tutar, ibadətin ləzzətlə eləyər. Amma biri də gələr nə eləyər? Əsas meyarla da, yəni bunun bilgi düşüncəsi düzdür də. Ola bilər sənə nisbətdə həmin o şey zərərli ola. Sənə nisbətdə nəsə beynini düşündürər. Amma bilginlə ki, o şeytan sənə aldadır ha. Deyər ki, niyə tutursan bu orucu? Gözləginə, niyə tutursan ki? Elə hey deyərsən ki, gözləginə, nə vaxta qədər gözləyəcəksən? Məsələn, bəziləri oruç tutmur. Nəyi bəhanə edir? Deyir ki, yox, dözə bilməyəcəm. Burada dözümsüzlük olacaq məndə. Orucun tutmur, niyə? Deyir, məndə dözümsüzlük var. Ac qala bilmirəm. Bəhanə deyə. Allah bizi Ramazan sanki bir şəhərdir. Ramazanı ay kimi beynimizdə təsəvvür eləməyək. Gəlin Ramazanı bir şəhər kimi nəzərimizdə götürək. O şəhər ki, o məkanda yerləşmir. Məsəl üçün çıxdın Bakıdan, məsəl üçün gedirsən üzü Qubuya, məsəl üçün deyirəm ha. Bilirsən ki, məkan ordadır, məkanını tanıyırsan. Amma Ramazanı şəhər kimi tanı, amma məkanda tanıma, zamanda tanı. Başa düşdünüz? Diqqət edin sözə ümumiyyətlə. Ramazan bir günə gözəl şəhərdir, məkanda yerləşmir, zamanda yerləşir. O zaman gəlib səni özü tapacaq. O zaman özü gəlib səni tapacaq. Əgər oturub gözləsin, o şəhərə daxil olacaqsan. O şəhərin bəzi sakinləri var, daimidir. Bəzi sakinləri də var ki, Ramazan qurtardı, öz evlərinə gedərlər. Allah da bizləri həmişə o şəhərdə yaşayanlardan qərar versin. O şəxslərdən qərar verməsin ki, biz gələk o şəhərə qonaq kimi. Yox, o şəhərə daxil ola, əbədiyyən daxil ola, oradan çıxmayaq. Çünki o şəhər gözəl şəhərdir, qəşəng şəhərdir. O şəhərə getmək istəyənlər olacaq. O şəhərdən heç vaxt çıxmayaq bizdə. Məsələn, deyirlər ki, Ramazanda oruç tuturam. Halım yox deyə, taqətdən düşürəm. Ay nə oluram? Valla, Ramazanda həyat bir gözəl olur. Məsəl üçün,
Gedin məscidlərə görürsünüz ki, sübh vaxtı, adi vaxtı deyirəm. Sübh vaxtında görürsən ki, məscidlər boşdur. Niyə? Çünki yuxudan oyana bilmirlər. Amma gəl Ramazanda gəlsən məscidə sübh namazında görəcəksən millət var. Niyə? Çünki Ramazan insanı vadar eləyir nəyə? Durmalısan, imsaka durmalısan, yemək yeməlisən. Görürsün Ramazanın bir yolu da budur ki, istəməz sənin namazın qəzaya getsin, sübhün qəzaya getsin. Duruxzacaq səni. Duruxzacaq səni istər-istəməz. Məsələn, bəzi şəxslər Ramazanı müqəddəs kimi tanıyır, amma o müqəddəsliyə layiqincə hərəkət eləmir. Mən bilirəm bu Ramazan ayı bu qədər fəzilətlidir. Niyə burada mən günah edirəm? Axı şeytan zəncirlənib. Niyə mən o günaha tərəf gedirəm? Çünki sən nəfslə mübarizə apara bilmirsən. O nəfs elə bir şeydir ki, insan ona mübarizə apara bilmir. Nəfslə insan mübarizə aparsa, nə xoş onun halına. Məsəl üçün, eyni ilə götürək insanın nəfsinin qurbanı olmasının bir meyarı da bir üstünədir. Bir meyarı da odur ki, insan zehni ilə qəlbi yollaşa bilmir. Yoldaşlıq eləyə bilmir də. Zehin deyir ki, olmaz, eləmə, o günahdır. Amma ürək deyir, ged elə. Bilirsən bu pisdir, bunu buradan götürmək olmaz. Niyə götürürsən? Bilirsən də bu günahdır, niyə gedirsən o sarı? Çünki sənin zehni bilgindən qəlbinin bilgisi üst-üstə düşür. Görürsən ki, o ürəyin bilgisin neynədir? Tapdaladı, zehin bilgisi getdi. Eləməyə doğru. Ramazan ayında deyirik, şeytan zəncirlər. Niyə eləmirik bunu? Niyə istifadə eləmirik şeytanın yoxluğundan? İstifadə eləməli ki, şeytan yoxdur. Allaha bağışlanaq da bu ayda. Allahdan tövbə eləyək, bağışlanaq ki, şeytan bizdən uzaq olsun. Amma niyə mən də gedib ondan istifadə edə bilmirəm? Çünki sənin zehni bilginlə qəlbin bilgisi düzgün deyil. O zehni bilgi ilə qəlbi bilgi insanın vücudunda yollaşa bilsə, yoldaşlıq eləyə bilsə, insanın naxoş halına. Bəzən fəsadlar baş verir, bəzən cinayətlər baş verir. Nədən? Çünki insanın zehni bilgisi ilə qəlbi bilgisi yollaşa bilmirlər. Yoldaşlıq eləyə bilmirlər. Zehin deyir ki, olmaz eləmə, amma ürək deyir ki, gedirəm. İnsanın vücudunda onlar yollaşa bilsə, insan naxoş halındadır. Cinayətlər, pozuntular nədən baş verir? Eyni ilə qəlbin bilgisi ilə zehnin bilgisi üst-üstə düşür. Allah bizi o şəxslərdən qərar verməsin ki, biz bilirik bu olmaz, amma onu gedib eləyirik. Sual verirsən, niyə eləyirsən? Çünki sən bilginlə ürəyin fikri doğru deyil. Doğru deyil. Doğru fikirdə deyil ki, sən həqiqətən busan. Məsələn, sual verirsən ki, mən Ramazan ayında oruç tuturam. Amma Ramazan ayında şeytandan qurtuldum. Oruç tutdum, Allaha gözəl ibadət elədim. Amma o bir aylarda mən elə deyiləm. Nə neydim ki, o bir aylarda deyil oldum? Bir səbəb var. Bir dənə cavabı var ki, bunun. Əgər sən istəyirsənsə, o biri aylarda Ramazan kimi olasan, deyir, onda sən düşüncəvi elə gətirginən ki, güya sənin hər ayın Ramazandır. Alimlərin sözü daha bu. Alimlərin birinə sual veriblər. Deyiblər ki, ağacan, niyə? Məsəl üçün, mən özümdən götürürəm ki, məsələn, Ramazanda paçlanıram, ağa. Mən günahdan çəkilirəm. Amma o bir aylarda mən gedib işimlə məşğul oluram. Niyə bəs günaha tərəf gedirəm? Bəs bunun üçün mən neyniyim? Ustad cavab verir ki, həmin o alim. Deyir ki, sən düşüncəndə elə düşün ki, sən hər ayın Ramazandır. Hər ayı Ramazan kimi zənn edəcəksən ki, bu Ramazan ayıdır, mən eləməyim bunu. Hər günü Ramazan kimi tanıcınla, nəinki sən bir ayı tanıcınla. Ramazan ayı 11 ayın sultanı eləyən nədir? Nəfslə mübarizə. O deyil ki, sən açsan, sussan. Ramazan ayı 11 ayın sultanı eləyən nəfslə mübarizədir. O nəfslə mübarizə ki, artıq səndə başladı, bilginən ki, Allahın nəzəri var üstündə artıq.
Gəlir beynivə ki, bu günahı elə. Amma neyniyir? Ramazan. Ondan çəkindirir səni. O günahdan çəkindirir. Niyə? Çünki oruçsan, eləyə bilmərsən. Eləməyə haqqın yoxdur artıq onu. Allah bizlərə həqiqətən o Ramazan ayında oruç tutanlardan qərar versin. O şəxslərdən qərar verməsin ki, bizə də quru aclıq, susuzluq qalsın. Bizim də fəzilətimizi, bizim də vücudumuza Allah tutumumuzu böyütsün. Bir neçə dua eləyək, mən də zəhmətimi yekunlaşdırım. İnşallah ki, Ramazan ayı boyunca 30 gün danışıqlarımız, xutbələrimiz, moizələrimiz olacaq. İnşallah sizdən də istəyimiz odur ki, bizə dəstək olun. Çalışacağıq ki, biz də bildiklərimizi sizlərə ərz eləyək, sizlərə deyək. Allahümme inna nəsəluka mədəruk bismikəl əzil əkrəm, əl-əcəllil əkrəm. İlahəllərimizi naümid sinələrimizə qaytarma. Amin deyən bu dilləri lal öldürmə. İlahi pərverdigar, Ramazan ayında həqiqi oruç tutanlardan bizi qərar ver. İlahi və Rəbbim, sən özün öz qapından başqa qapılara bizi möhtac eləmə. İlahi pərverdigar, sən rəhimlisən, mərhəmətlisən, sən ərhəmən rahimin Allahsan. Sən bizim bu Ramazan ayı hörmətinə günahlarımızı qələmi əfv çək. İlahi və Rəbbim, sən özün bizim dərdlərimizə dəva elə. İlahi pərverdigar, hacətlərimizi, müşküllərimizi sən həlli asan elə. İlahi pərverdigar, xəstələrə, nəzərdə olan xəstələrə, bizdən dua istəyən xəstələrə, İmam-ı Səccad Əli ilə dərdlərinə dəva elə. İlahi pərverdigar, qərib yerdə olanlar, ruzu dalıcan gedənlər, yol çıxanlar, hamısını düşmən hiləsindən, gülləsindən hifz elə. İlahi pərverdigar, dustaq həyatında olanları ailələrinə qovuşdur. İlahi pərverdigara, borclu olanların borclarını qeyb xəzinələrindən əda elə. İlahi və Rəbbim, öz qapından bizi başqa qapılara, öz dərgahından başqa dərgahlara bizləri göndərmə. İlahi pərverdigar, hərçənd sənə layiqli ibadət, itaət eləmir, amma bunları Allahlığa xatir bizdən ali və ali dərəcədə qəbul elə. İlahi pərverdigara, dinə İslamı göstərən, dininə, İslam'a xidmət göstərən alimlər, ruhanilər, ilahiyyatçılar, məddahlar, kimi qələmi ilə, sözü ilə, fikri ilə, kimi isə malı ilə, pulu ilə xidmət göstərirsən, onların elmlərinə, mallarına, mülklərinə, pullarına bərəkət ver. İlahi pərverdigaram, səndən istəyirik ki, bizim günahlarımızı qələmi əfv edəsən. İlahi pərverdigaram, hansı ki o dualar ki, bizim zehnimizə gəlmədi, o duaları da bu dualarla bahəm qəbul elə. İlahi pərverdigaram, zəmanə imamının zuhurunu təcil elə, o ağanın zuhuru zamanı hamımıza görməyi nəsib elə. Əssalamu aleykum və rəhmətullah, salavat zəkriyyək, Allahümme salli ala Muhammedin və ali Muhammed.